Ermənistan mümkün qədər təxribat fəaliyyətlərini artırmaqla Minsk qrupunun və beynəlxalq aləmin diqqətini bu bölgəyə çəkməyə çalışır. Bu sözləri Axaraza açıqlamasında hərbi ekspert Ədalət Verdiyev son günlər Ermənistanın Kəlbəcəri istiqamətində atəşkəsi pozması haqda danışarkən deyib. Əgər Ermənistan 10 noyabr bəyanatının şərtlərini yerinə yetirməyə başlasa, onda sərhədlərin dəqiqləşdirilməsi prosesində onlar hazırki mövqelərindən bir az da geri çəkilməyə məcbur olacaqlar. Görünən odur ki, Paşinyan da müxalifətin əlinə yeni təsir vasitəsi verməmək üçün belə təxribatların törədilməsində maraqlıdır. Çünki proses nəticəsində erməni ordusunun Laçın və ya Kəlbəcər istiqamətində geri çəkilməsi Ermənistan cəmiyyətində kataklizmləri, etiraz dalğasını daha da alovlandıra bilər deyə o qeyd edib. Ekspert Azərbaycanın Ermənistana cavab vermək imkanları məsələsinə toxunub. Stat. İrəvanın bu təxribatlarına adekvat cavab üçün Azərbaycanın böyük imkanı və gücü mövcuddur. Erməni diversiya qruplarının üzvlərinin cinayət başında yaxalanaraq həbs edilməsi bunun örnəklərindəndir. Bu terrorçuların cinayət əməlləri haqqında artıq cinayət işi qaldırılıb və istintaq prosesi davam edir. Terrorçuların adları və soyadları da mətbuata açıqlanıb. Digər tərəfdən, Azərbaycan humanistlik göstərərək istintaq fəaliyyətləri nəticəsində diversiya fəaliyyətlərinə qarışmadığı məlum olan erməniləri qarşı tərəfə təhvil verir. Ədalət Verdiyevə görə əgər belə davam etsə, Azərbaycan yeni əməliyyata başlayacaq. Stat. Son hadisələr onların müharibədən dərs çıxarmadıqlarını göstərir. Əgər onlar yenə eyni şəkildə məğlubiyyətə düçar olmaq istəyirlərsə, Azərbaycan istənilən vaxt başlarına dəmir yumruğu endirə bilər. Biz qalib dövlətik. Laçın dəhlizi bizim ərazimizə daxildir. Azərbaycan humanistik göstərib Laçın Görüs yolunun 25 kilometrlik hissəsindən ermənilərin də istifadəsinə icazə verib. Ancaq biz 10 noyabrdan bəri Zəngəzur dəhlizinin açılmasını gözləyirik. Bəyanatın şərtlərinin Ermənistan tərəfindən pozulmasının qarşılığında Azərbaycan əlində olan təsir mexanizmlərindən istifadə edə bilər. İlk mərhələdə Laçın Görüs və ya Laçın Şuşa yolu bağlana bilər. Sonrakı mərhələdə dövlətimiz Zəngəzur dəhlizi məsələsində Ermənistan tərəfinin qərarını gözləmə bir tərəfli şəkildə bu istiqamətdə addımlar ata bilər. Buna tam şəkildə hüququmuz var. Statın sonu.